biri olsaydı gidip pul kabımı götürüp gelirdim. Biri burada de. Ne pul kabı ne kart, hiçbiri burada değil. Telefon burada de. Bir onu yattan çıkarmamışım. Bunu da yattan çıkarma. Bir bankta NFC funksiyonuyla ödeniş edebilirsin. Bayaktan gel çık da biri. Biri hemşe seninledi. Gel bir selfie ile. Dəyərli dostlar, ölmədik DJ-ləri kimi belə-belə etdi, kimi belə-belə, kimi də... Necə eləyirsən? Xoş gəlmişsən sən de. Və bugün dəyərli dostlarımız 5-də 5 yenə də efirlərinizdə. Ailəliklə baxacağınız axşam efiri. Deyir, sevən adam heç nədən qorxmaz. Rəhmətliyin qızı nənəm həmşə deyirdi, sevən adamın gözü kör olar. Qorxmaz da, yəni, heç nədən çəkinməz. Gecənin qaranlığında, qəbristanlıqda da gedər, o sevgini bəyan edər, sevgi ilə görüşər. Və hər bir an görər ki, ata, ana, qardaşlar var, o deyir, hansıdan onun zırpı-zırpı qardaşları var. Orada da yəni çəkinməz, qorxmaz, deyər ki, sevgirəm və salam, şüt, tamam. Bugün sevgidən danışacağıq daha doğrusu, amma o sevgidən ki, yaralı sevgidir, belə deyək, o sevgidə biraz manələr var. Dədə babadan belə olub, əsli Kərəmdə də oldu, Romeo, Juliettada da oldu, çox-çox və bugün çox maraqlı bir veriliş təqdim olunacaq və o verilişə hər bir kəsi baxmağa dəvət edirik. Bunları deyirəm, fikrim başqa yerdədir, haradadır onu biraz sonra söyləyəcəyəm. Keçid edək anonsa. Sevgi var ki, dastana çevrilir. Sevgi var ki, filmi belə çəkilir. Əli və Nino filminin rejissoru Elvin Mirzəyev, Nigar Həsənzadə, Ayşat Məmmədov, Əli Bəy Məmmədli və Nicat Kasımov işin film tərəfindən danışacaqlar. Əli və Nino'dan danışaq, Gürcü qızı gəlməsin. Manana Çaparidze və Ceyhun Zeynalovun da sevgi dolu mahnılarını eşidəcəksiniz. 5-də 5, Xəzərdə. Elə sevdiyinizə görə biz də buradayıq. O sevginin nəticəsidir ki, illərlə 5-də 5-i sizə təqdim edirik, dəyərli dostlarımız. Gözünüz aydınız olsun. Postlar götürüldü, ay dostlar. Bugün mən də gələndə, amma belə deyək ki, bəzi yerlərdə qalıb və yaxud da bu nəyə işarədir, yüngülləşmə oldu. Təbii ki, bu haqda hələ heç nə xəbər yoxdur. Qərargahdan verilən xəbərdən sonra hər şeyi biləcəyik. Amma inşallah arzu edərdim ki, bu növbəti ayda bir balaca bu bəladan uzaq olaq. O dərəcə aşağı düşsün, qalxmasın. Nə olar, biz də təbii ki, deyilən qaydalara, əməllərə əməl edək. Əməl etməsək, bu məsələ çox uzanacaq. Bu xəmir çox su aparacaq. Dəvət edək. Azərbaycan Respublikasının əməkdar artisti, gözəl bir xanımı dəvət edirik. Dostumuz Manana Çaparidze gəlir, dostlar. 5-də 5-ə dəvətlidir. Oh,
söz dolanır dilinde. O sözü kelmeni tanır ama
Manna Naz Şəhbariz, Azərbaycan Respublikasının əməkdar artisti. Gözəl ifaya görə təşəkkürlər. Çox minnətdarım var. Çox sağ ol, əzizlərim. Mən də sizi ürəkdən salamlayıram və əlbəttə bizim çox sevimli, çox dəyərli televiziya tamaşaçılarımızı buradan ən isti salamlar və çox sağ ol ki, məni həmişə kimi gözəl mövzular olanda, söhbətlər olanda, gözəl əhvalınız olanda həmişə mən sizin qonağım və həmişə dəvət edirsiniz. Söz musiqi kimindir ifanı? Bu mahnı mənə aiddir. 2014-cü ilin sonunda yazılmışam və belə musiqi mənə aiddir. Sözləri isə İkrəm Əliyeva. Sözdə biraz Manana xanım Azərbaycan söz. Xeyr, sözləri biz bir yerdə yazırıq. Mən Rusya demək olar, Gürcicə əvvəldə, sonra Rusya, sonra tərcümə edirik. Kefiniz necədir, nə var, nə yox? Şükür Allah, bağda qalırsınız yoxsa bina evində? Xeyr, mən şəhərdəyəm və çünki hələ ki daha rahatdır. Sərhədlər açılsa, hara üst tutacaqsınız, hara qaçacaqsınız istirahətə? Məncə istirahətə bilmirəm, yəqin ki, Gürcüstanda, əlbəttə. Bilirsiniz, nə görə? Orada çox böyük səbəblər var, çox böyük səbəblər. Çünki əslində mənim övladlarım oradadır. 4 ay onları mən görməmişəm. İkisi də oradadır. İkisi də oradadırlar və nə qədər çətin olmasa da Skype vasitəsilə biz danışırıq, laylayı da oxuyuruq, gecə gündüz danışırıq, yemək də bir yerdə yiyirik, rəqslər də bir yerdə. Yoldaşınız da oradadır? Yoldaşınız da oradadır, çünki bu çox böyük bir, uzun bir söhbət olacaq. Dastan, hekayədir. Əslində, sonuncu veriliş olanda biz bir yerdə, Martın 14-də biz bir yerdə idik bu verilişdə və mənimkilər artıq oradaydılar, çünki Georginin anasının bayramı keçirdirirdilər və mən də ora getməliydim. Rəhmətə gedir, Georgin sağdır, Allah can sağlığı. Ad günü, ad günü bayramı. Diriyə də rəhmət düşür, bizdə elə bir söz var. Allah eləməsin, hər şey yaxşıdır. Bir sözlə ad günü qeyd edirdilər və ailə orada idi artıq. Siz də gedəcəyiniz, qaldınız. Mən də buradan getməliydim. Verilişdən sonra gözəl əhvalınızla, hər şey çimadanlar maşında, hər şey gözəl. Baxdın, yollar bağlanıb. Amma mən Gəncə yox, sərhəddə olanda orada artıq qırmızı körpünü geri qayıtdınız o boyu. Sonra soruşmayın ki, Manana xanım qaydaları necə qoruyur. Bax belə, mənə orada demişdilər ki, Manana xanım, üzr istəyirik, amma olmaz. Və mən də anamla bir yerdə dedim ki, olmaz, hamı üçün olmaz. Qayda qanun, hamı üçün qayda qanunda. Biz də rahat qaydıq və 4 ay uşaqları buradan öpürəm. Mən bunu demirdim əslində, nə qədər çətin olmasa da heç ağlamamışam, çünki gücü birlikdədir. Ağla qutarsın, gesin, ürəyin boşalsın. Xeyr, əslində odur ki, çətin zaman əvvəldə olub və biz doğrudan da qorxuruq ki, necə qorxurduq, necə olacaqdı, nə olacaqdı, amma şükür ki, mənim yoldaşım oradadır, əzizlərim oradadır, uşaqlarım tək deyildilər və biz anamla buradan onları dəstəkləyirik, onları da bizim. Manana xan dedi, sağ ol, o vaxtlar. Gürcistana gələndə biz tərəflərə, hansı tərəflərə aparırsan məni qonaq? Harada deyəcəksən, istəyirsən Svanetiya. Svanetiya orada dağlardır da. Orada qəşəng yerdə. 1500 metrdir dənizdən. Dənizdən yuxarıda. Bəli. İstəyirsən Bakuryaniya, harada deyəcəksən. Eviniz harada var orada, istirahət yeriniz? Bakuryanda da var, Svanetiyada var. Çünki mən Svanetiyadanam, ata tərəfi oradandı, anamı da belə deyə oradandı. Sonra Bakuryanda Georginin evidir, problemsiz gedə bilərik və Kabuletiyada, dənizdə də gedə bilərik. Heç deyilməyəm, gözəl yerlərdə də oradandı. Qaradənizdə problemsiz, hamınızı böyük-böyük məmnuniyyətlə dəvət edirik. Azərbaycanın bir oğlu, Gürcünün də bir qızının sevgi dastanından danışacaq. O qədər gözəl mövzudur ki, bir daha mən qalxıb belə alqışlamaq istəyirəm. Film çəkilib, Gürcülər çəkib, yoxsa çəkməyiblər? Bravo deyiləm. Buna. Məncə, məlumatım yoxdur. Mən baxdım, axtarım, çəkməyiblər. Məncə yoxdur, bəli. Amma yazılıb yəqin, ha?
Olar bəli. Dastan var, hekaya var. 33 dildə olanda... Yox, gürcüləri deyirəm. Əgər 33 dildə varsa, yəqin ki, gürcü dildə də var. Amma mən rüşcə oxumuşam. Aydındır, əyləşə bilərsiniz. Gürcünün əyləşməyə nə deyirlər? Dabrcan dedi, çətindir. Əyləşin daha uyğundur. Dabrcan dedi. Nəsə, yadımdan çıxıb, çox sözlər. Nəsə, yadımdan çıxıb. Dəvət edək. Əli və Nino filminin yaradıcı heyətini hamı xoş gəlib və bir-bir sonra onları sizə tanış edəcəyəm. Xoş gəlmişsiniz dostlar, buyurun. Əyləşin, keyfiniz, əhvalınız necədir dostlar? Əyləşin. Biriniz də bura keçin, əyləşin. Möhtəşəm qonaqlardır. Çox şadım. Filmə baxmısınız, rus nə baxmısınız deyirsiniz? Xeyr, Azərbaycan dildə. Baxmısınız? Bəli, bir balaca... Bu uşaqların, yəni müəllimin və yaxud da xanımın... Filmin haqqında mən deməzdim ki, bu serialdır. Serial da baxmışıq. Filmdir, elə bir. Filmdir. Özdə çox dramaturgiya, o qədər böyükdür filmin içində. O qədər aktorlar, məsəl üçün, öz peşəkarlığı nə yüksək səviyyədədir. Mən bu qədər Azərbaycan dilini bilmirəm ki, bunu hər şey çatıra bilim. Deyim sizə öz minnətarlığımı, çünki doğrudan da siz... Ancaq gözəl tərifləmək yox, layiqlı tərifləmək lazım. Tamaşaslar, Mənə xanım hələ baxmayıblar, bu axşam baxacaqlar. İnşallah, mütləq baxın əzizdə. Saat 22-də. 22-də baxacaqlar. Mütləq, izləməliyik hamımız. Çünki istəyirsiniz ssenari baxımdan, mən üzr istəyirəm, hamıdan əvvəl danışıram, amma mənim təsirətlarımdır da bu. Ssenari, söz, mənalı sözlər eşidərsiniz, əzizlərim. Tarixi, əsrini, dövrünü belə çatırmaq əslində çox çətindir. Belə zövqlə, belə... Baxacaq biraz sonra. Güya biz doğrudan o əsrdə yaşayırıq. Bu möcüzədir. O teaserlarda hazırsa təqdim edəcək. Deməli, Elvin Mirzəyev, rejissor. Xoş gəlməsiniz. Nigar Həsənzadə aktrisa. Nino obrazını siz canlandırmışsınız. Bəli. Əslində, mən düşünürdüm ki, bu doğrudan gürcüdür. O qədər oxşayır da və o rolu danışmaq. Təbii ki, Azərbaycanlı. Sırf Azərbaycanlı. Amma gürcü qızlarını seçimi gözəl etmişsiniz, valla. Zaur bəy, üzr istəyirəm. İzləyəndə, filmi izləyəndə bir balaca epizodu izlədim və deyirəm ki, niyə tanımıram əgər gürcüdür? Niyə tanımıram? Pretensiyam var idi. Artıq gürcəyəm. Çox sağ ol. Necə də mən Azərbaycanlı sizdəm. Əli bəy Məmmədli aktyorumuz, xoş gəlmişsiniz və əməkdar artist Nicat Kazımov, siz də xoş gəlmişsiniz. Neyirsiniz? Mən buradaydım. Bu filmə görə belə etmişsiniz, Asuzu, Əli bəy? Əslində, bu çoxdan olub, bu hikayə. Dedim ki, o vaxtdan bəyənmişsən qalıb. Necə oldusa, sonradan saçım uzandı və təsadüfdən bu film efirə gedir, serial daha doğrusu. Film rejissordan soruşum. Elmin bəy, neçə hissədən ibarətdir seriya olaraq? 4 seriyadan ibarətdir və deməli, hər axşam olacaq, həftə içi, hər gün 1 iyundan 6 iyununa qədər. Deməli, başlayacaq bu axşam. Bəli. İyunun 1-i, iyunun 2-si, iyunun 3-ü, bir də 6-sı iyunun. 4-ü, 5-i istirahət günləridir və ayın 6-sında axşam saat 22-də, hər axşam saat 22-də. Biz də baxarıq, inşallah efirdən sonra maraqlı olacaq yəqin bu film. Mütləq davamı da olmalıdır. Əli bəy, hansı obrazı canlandırmışsınız filmdə? Arslan ağanı canlandırıram mən. Elvin bəy mənə təklif elədi Arslan ağanı. Mən də əlimdən gələni elədim ki, o hekayədə bir Arslan ağa olsun. Nicat bəy, siz? Mən soruşmayın. Zaur, təşəkkür edirəm. Niyə? Orada nə var? Baxmısınız siz? Deyəcəm mən. İndi deyəcəm. Özüm deyəcəm. Birincisi, mən Elvinə təşəkkür edirəm bu filmə, bu əsərə müraciət elədiyinə görə. Mənim çəkilmək səbəbim əvvəlcə deyim. Çünki bu iki şəxsdə, yəni onlar həyatda da həyatı yoldaşıdırlar, evlidirlər. Və filmdə də Əli və Nino obrazlarını canlandırıblar. Mən bu iki nəfərdə bu romana, bu əsərə, bu dastana olan sevgini gördüm.
Ve o sevginin karşısında biz aslında o çekiliş prosesinde çok çetinliklerle yüzleşirdik. Ama bütün çetinlikler o sevginin karşısında o kadar cılız görünürdü ki. Yani biz çekildik ve ben hemen filmde, tamaşaçılar artık bugün bakacaklar, Naharalyan obrazı. Ermen obrazı canlandı. Ben nifret kazanacağım. Yani, el oynuyor. Bacardım. Yo, ama ben size deyim, sözünü kesirim, necə çok özür istedim. Çok yüksek ayarlı. Naharalyan siz görəcəksiniz. Aktyor ifası. O vaxtlar biz İncəsənət Universitetində oxuyanda Məlik Dadaşov danışmışdı bizə ki, Fəryatın deyilə deyir bir qadın deyir Malakan bağında keçəndə üzümə tüpürmüşdü hətta. Yox, siz bir başqa Naharalyan. Bir bunu döyəcəklər yəqin ki. Yox, döyməyəcəklər. Həkim mənim siz filmdə hansı obrazda? Səfərxan Əli Əlinin atası. Və çox belə pərəstiş elədiyim bir personajdır. Yeri gəlmişkən Arslan ağa barəsində demək istəyirəm. Həyatda belə bir seçim qarşısında qalsaydınız, nə deyərdiniz oğlunuza? Deyərdiniz, evlən getsin? Yox, mənim xarakterim tamam başqadır. Səfərxan münasibəti zamanı oğluna, o dövrə münasibəti tamam başqadır. Onun düşüncəsi... Oxşarlığınız var yoxsa yox? Mən təəccüb qalmışdım demək. Elim mən obraz verəndə, çünki mənim xarakterim bir az yumuşaqdır. Amma orada o kişidir. Orada mən demək istəmirəm ki, yəni demək istəyirəm, mənim xarakterim bir az yumuşaqdır. O arxayıq kişidir. Amma siz nə oynamışsınız, gözə oynamışsınız. Dəvət edək qonaqlarımızdan digər birini gözəl nəğməsi ilə proqramımıza bir gözəllik verəcək. Ceyhun gəlir. Ceyhun Zeynalov. Görək hansımı anısını oxuyacaq. Sen gittin yine ağrı verme için yüreğime niye sancırsan bıçağı küreğime o gözyaşların gerek neyime seven kalbi oyuncaktır mı oynat aptala tuğla kırağa senin karşındaki uşağıdır mı olanları pozup keçim yeni var ağa neyi gözleyirsen menden neyi seni bağışladığımı söyleyip neler çektiğimi hissetmedin innen bela hissedesen çete biz hak etmişik bunu gel sakin bitirey filmin sonu biz hak etmişey bunu ebedi bitirey nağılın sonu aman aman
Teşekkürler. El arasında bu kardeşe cin deyirlər. Hoş gördük herkesi, hoş güzel insanları. Ve istedadlı dostlarımı hoş gördük. Zahar Bey siz de hoş gördük. Salam Ceyhun Bey. Salam. Deyəsən belə başa düşürəm himcim edib muğam oxumaq istəyirsən. Aman aman. Elə oxumaq istəyirdim ki, bir ya. Təbii ki, yox. O, belə deyək de, mən öz... belə deyək de, qüdrətimə bələdim. Yəni mən bilirəm ki onun heç vaxt. Amma səndə bir şey mənim xoşuma gəlir ki, sən başlayanda elə bildin tərzini. Bəziləri var, gəlir, ömrünün sonuna 1-10 il qalır başı tərzini dəyişməyə. Amma siz başladınız, bildiniz ki, nə tərzdə oxumaq lazımdır və axıra qədər də bu tərzdə. Kim səsini dəyişir? Sözün açığı mən tərzini dəyişmək deyəndə ki, mən ilk öncə bu artıq yəni bilmirəm deməyə ehtiyac var ya yox. Mən ilk öncə rap-lə başlamışdım. Yəni rap deyirdim. Sonra 2007-ci ildə, yəni 2001-ci ildən də deyirəm. Efirlərdə səni bu janrda, yox, reggae janrında. Təbii ki, efirlərdə məni bəli, reggae ilə tanıdılar, amma bu artıq yəni belə deyək də evolyusiya eləməyə başladı. Reggae çoxdan dinləyirdim, sadəcə olaraq ürək eləmirdim onu oxumağa. Oxumağına. Və dostum İsmail Əsədi, buradan salamlayıram onu. Ondan qərara gəldi ki, belə bir janrda mahnı yazsaq necə olar və gözəl də alınır. Şükür Allah ki, hə, belə. Bugün oxuyacaqsınız mama, nə tərəf olsa papa. Mama bu günləri olmuş. Bugün papa. Oxuyun da o mahnı bugün. O da gözəl mahnı. Dəniz mahnısı. Mama, papa, mənə icazə ver. İcazə ver, əslində İndi hal-hazırda mamadan, babadan asılı deyil. İcazə onlardan asılı deyil. Onlar böyük məmnuniyyətlə icazə verirlər. Yəqin ki, özləri də gedərlər. Sadəcə olaraq hələ ki, olmaz. Haralara söz deyil. İnşallah. Əli və Nino'nun heykəli Batumidədə. Xəbəriniz yoxdur? Bu arada da ki. Siz bilirsiniz. Manana xanım bilmir, xəbəri yoxdur. Bilirsiniz? Olmuşam, olmuşsunuz. Şəkil də çəkdirmişsiniz. Sizlər dostlar görmüsünüz də, baxmışsınız? Bəli, əlbəttə ki. O de? O simvoludur da, simvoludur. Amma sözün açığı ağlıma gəlməyib şəkil çəkdirməyi, amma görməyini görmüşəm. Amma gözəl bir yerdədir təbii ki, şəhərlə. Biz ailəmizlə şəkillər çəkirik. Çəkdirmişsiniz. Təbii ki, zarafat edirəm. Siz orada təbii ki, öz vətəninizdə, öz yolunuzda olmanız. Gör, axırda gəlirlər, birləşirlər. Mənim iki vətənim var, ona görə çaşıram. Hansıdan soruşursam. Dostlar, elə başlayaq, sual olaraq Elvinə verək. Elvin bəy, senarini verəndə bilirdinizmi ki, bu aktör bunun öhdəsindən gələcək? Yoxsa kiməsə təklif etdiyiz, oturduq, söhbət etdiyiz, gördünüz, yox, bu bunluq deyil. Bu belə məqamlar da olub, bəli, belə məqamlar da olub, amma mən onu da deyim ki, bu film birbaşa yaranmayıb da. Bundan əvvəl bizim iki versiyalı tamaşamız olub və biz o tamaşayla bir çox yerlərdə oynamışıq, Bakıda böyük anşlaqlarla və xarici ölkələrdə də oynamışıq onu. Və böyük rəqbətlə qarşılandıqdan sonra bizə bir film təklifi gəlmişdi və sadəcə olaraq o tamaşada heyətin hər tamaşada başqa-başqa heyət oynayıb, amma filmdə təbii ki, qəhrəmanlar başqaları olub. Bu kast və söhbətlər nəticəsi, təbii ki, bu adamların kasta ehtiyacı yoxdur, onlar artıq kifayət qədər məşhur insanlardır, bizim istedadlı aktorlarımızdır və təklif olunanda da bizim üçün ən önəmlisi o deyildi ki, öhdəsindən gələcək ya yox, sözsüz ki, öhdəsindən gələcək bunlar, bu insanlar peşəkar adamlardır. Məsələn, amma, mənim dedi ki, mənim yəni, o xarakterim onunla heç uyğun deyildi, amma bunu verəndə mənə qoy danışsın, Əhəmə. Ayşad müəllim aktordur və birinci növbədə o aktordur da, o onun xasiyyətinə uyğun olmasa da belə, mənim də necə deyim, mənə rejissor kimi maraqlı olan da odur ki, söhbət biraz işsinə. Onu bugünə qədər gördüyüm simada yox, tamam başqa bir amplada. Yaxşı bir şey də soruşum, niyə hər şeyi özünüz üçün, baş rolu, yəni siz baş rolda xanımınız niyə yəni bu cürə seçim etdiniz? Yox, seçimi biz etməmişik. Bəlkə də dediniz ki, ailə daha yaxşı olar, yəni iki sevən. Yox, yox, bu da belə olmayıb, yox. Onu deyim ki, biz onu... Siz olmasaydı, başqa kim, məsələn, var idi ağılda? Biz, əlbəttə ki, biz axtarırdıq, amma... Tapa bilmədiniz. Yox, tapa bilirdik, tapa da bilərdik, amma bir şey də var ki, bu sifariş idi və sifarişdə bizi səhnədə görmüşdülər deyə və eynən də eyni şeyi götürüb ekranlaşdırmaq istədiniz. Fragmentlər hazırsa filmdən xahiş edərdik. Rejissorumuz ekrana gətirsin. Baxaq, tamaşa edək. Hazırdır, Rauf. 20-ci əsrin əvvəlləri
Azərbaycanın müstəqillik uğrunda mübarizəsi, şərq və qərbin qarşılaşması. İki ayrı millət, iki ayrı din, iki ayrı mədəniyyət. Bir sevgi hikayəsi. Beynəlxalq bestseller əsasında çəkilmiş Əli və Nino serialı. 1 iyuldan 6 iyula kimi həftə içi hər gün saat 22-də Xəzərdə. Ərşad müəllim, sizdən soruşum. Ümumiyyətlə, indiyə qədər oynadığınız ən xoşunuza gələn rol hansı olub ümumiyyətlə? Çox rol. Bütün rollər mənim xoşuma gəlir. Hamısını. Xoşunuz gəlməsə oynamazsınız, bəyənməsəz oynamazsınız. Belə bir şey olub. Mənə həmişə rejissorlar mənə yaxşı tanıyır. Bilirlər ki, nə istəyirəm, həmişə onu veriblər. Rəyimcə olan rolləri veriblər. Nicat da, Nicatla da bir rejissor, aktör kimi işləmişik. Mənə inanıb, görüb. Maşallah. Super də bir işə ortaya gəlmişdi o vaxtı. Kabuslar tamaşası. Bəli, bəli. Eduardo Filippo'nun eyni adı əsər əsasında Akademik Milli Dram Teatrında. Əli bəy, ümumiyyətlə, senarini oxudunuz, o dəqiqə hə dediniz, yoxsa dediniz ki, bir-iki həftə olsun, sonra fikirləşim. Və yaxud da sizin rejissorluğunuza bələdəm, siz bildiniz, məni təklif etdiniz, mən niyə də yox deyim, çəkilməliyəm. Belə, hansı versiyanı? Evin bəyə mən çoxdan tanıyıram. Ola bilər, sən birinci dəfə də görürsən. Yox, mən də yenə onu sual verirəm. Yox, sən birinci dəfə də görürsən, deyə birinci dəfə də görürəm. Mən səni də birinci dəfə görürəm bugün. Buyur. Ola bilər, hə. Neçənci birincidir bu? Yox, həqiqətən də bu obrazı mənə verəndə biraz məsuliyyətli obrazıdır. Çünki tarix oynamaq, yaşamadığın bir şey oynamaq, 100 il bundan qabağın insanı hiss eləmək çətin bir şeydir. Və belə filmlərin də ərsəyə gəlməyi həqiqətən büdcə tələb eləyən bir şeydir, milyonlar tələb eləyən bir şeydir. Ona görə biz bunu çox çətinliklə, çox çətinliklə ərsəyə gətirdik. Buradakı bütün, yəqin ki, mənlə razılaşarsınız. Zahir bəy, yəqin siz də, kiməsə qulaq asırsınız siz? Sizdə də fikrim, buyur. Allah, yaxşı. Ona görə çətinliklə ərsəyə gələn bir şeydir. Və verilən obrazda biz, indi bilmirik də, Elvin bəy bizdən nə qədər razı qalıb, onu tam dəqiq deyə bilməyəcəm. Amma çalışdıq da, yəni belə deyək. Akşam baxanda mən sənə zəng edib deyərəm. Çox xahiş edirəm. Nicat bəy, erməni obraz canlandırmaq asad bir iş deyil təbii ki. Bunu Məlik Dadaşov da, bizim gözəl aktyorumuz da canlandırmışdı. Bayaq o nəticəni də mən söylədim. Belə bir şeydən qorx hissi keçirmirsən ki? Yox, birincisi, biz bayaq Elvin də qeyd elədi, obrazı çox belə də incəliklə çatdırmağa çalışmışıq. Nə dərəcədə müəssər olmuşuq, aydın məsələ, onu tamaşaçı deyəcək. Və mən demək olar ki, son illər oynadığım obrazların teatr səhnəsində də böyük əksəriyyəti mənfi obrazlardır. Mən Naxararyanı oynamaq istəyirdimmi? Yox. Tamaşaçı necə qarşılayacaq, məni necə qəbul edəcək? Xeyr, elə bir problemim yoxdur, elə bir düşüncəm yoxdur. Mükəmməl oynayıb. Biz inanırdıq, Nicat bəyə. Siz verəydiniz də filmdən bir əsə o hissələri, uşaqlar varsa, yoxsa axşama hazırlayırsınız? Axşama hazırlayıq da. Həm də oradakı bu erməni bizim standart alışdığımız erməni obrazı deyil. Yox, aydın məsələdir ki, belə ümumi bir ad qoysaq üstünə, ümumi, yəni axırda elədiyi hərəkətə görə mənfi obrazdır, aydın məsələdir. Bu obrazdır. Əgər iki bucağı olardısa, üçüncü bucağı artıq Naxararyandır. Hətta biz setdə Nicat bəyəndə heç oturub çay belə içmirdik. O dərəcədə inanırdıq ki, yəni... Əsəbləşiriz. O ki, qaldı o Məlik bəyəndə. Buyurun, buyurun, sarıdayım. Bir az sonra təbii ki, yenə də sizlə bu film haqqında danışacaq və bir az sonra da şovumuza, əyləncəmizə tam start verəcəyik. Amma təşəkkürümüzü bildirək sponsorlarımıza, baş sponsorumuz Metak şirkətinə. Metak reklam deyil, sözün düzünü söylüyür dəyərli dostlarımız. Və bəyan edim ki, 100% latundan sesal olunması bu malın daha da keyfiyyətli olmasından xəbər verir. Bu da o deməkdir ki, latun hissəsi xüsusi plastik ayaqlara birləşir. Usta montaj etdiyi zaman fırlanmır. Orijinal Metak birləşmələri hər birinin üzərində Metak şirkətinin logosu 100% qeyd olunmuşdur. Baku Medical Plaza Sonsuzluq Mərkəzi xüsusi sponsorlarımızın sırasındadır. Baku Medical Plaza Sonsuzluq Mərkəzi evli cütlüklərin ən böyük arzusunu övlad sahibini olmaqlarını həyata keçirir. Dünyada sonsuzluğa son qoymaqda ən müasir üsullarla effektli sistem milyonlarla cütlüyün övlad həsrətini sona çatdırır. Baku Medical Plaza Sonsuzluq Mərkəzində təbii ki, bunlar Cəlalədin doktorun köməliyi sayəsində həyata keçirilir. Nömrə 1 laboratoriyaya. Bayaq mən elə verişdən əvvəl bu laboratoriya haqqında öz fikirlərimi bildirdim. Bütün analizlərimi mən artıq bugündən orada edəcəyəm. Çünki deyin niyə.
Digər xüsusi sponsorlarımızın sırasındadır bu təbii ki nömrə 1 laboratoriyası. Düzgün analizin nəticələrini bir nömrəli ünvanı olan nömrə 1 laboratoriyadır. Yeni fəaliyyətə başlayan laboratoriya sizə peşəkar komanda ilə hər növ analizləri yüksək keyfiyyətlə və ən ucuz qiymətlərlə xidmət göstərir. Siz də cibinizə qənaət edərək artıq pul xərcləmədən düzgün analiz nəticələrinə sahib ola bilərsiniz. Sabahda bir günlə gələcəm ora. Təşəkkürümüzü bildirək sıradakı sponsorumuza Yevralüksə. Seçilmiş xüsusi məhsul, televizor, paltar yuyan, soyducu, kondisioner standart qiymətlərdən çox aşağı, inanılmaz endirimlə sizə təklif olunur. Bəzi məhsullarda endirim hətta 40%-ə çatır. Məhsulun 5% dəyərində bonus qazanırsınız və o bonusları da istənilən məhsulda istifadə edə bilərsiniz. Ancaq məhdud zaman çərçivəsində evralux.azərbaycan Instagram səhifəsinə girin. Evralux, Samsung, LG, Philips, Bergamo brendləri məhsullarını evdən çıxmadan onlayn sifariş edin, məhsulunuz pulsuz ünvanınıza çatdırılsın. Qırmızı Best Beef ət məhsullarına bildirək. Best Beef ət məhsulları yerli bazarda müvafiq qida sektorunda özünə məxsus yer tutur. Hazırda müəssisə ənənəvi standartlara uyğun reseptorlar əsasında Best Beef ət məhsullarının əmtə nişanı ilə yüksək keyfiyyətli kalbasa və müxtəlif növ delikates ət məmulatlarının sosisləri və sardelkaları istehsalı ilə məşğuldur. Təşəkkürümüzü bildirək Saloğluya. Sıradakı sponsorlarımızın sırasındadır. Yüksək keyfiyyət və xidmətin ünvanı olan Saloğlu Mebel həm də çilək və eşil məhsullarının vahid qiymətlə əhaliyə daha yaxın etdi. Saloğlu Mebel outlet satışları start verdi. Belə ki, Saloğlu və çilək mebellərinə aid sesalı dayanan qonaq, yataq, uşaq, otağı və yumuşaq mebellərinin maya dəyərindən də aşağı qiymətlərlə artıq Saloğluda ala bilərsiniz. Farfura təşəkkürümüzü bildiririk. Eviniz təmirdən yeni çıxıbsa ya da interyerdə müəyyən dəyişkənlik etmək istəyirsinizsə, sizə mütləq Farfura baş çəkməyiniz məsləhətlidir. Farfur müştərilərinə geniş seçim imkanı təqdim edir. Məkanlarınızın ölçüsünə və dizayna uyğun çılçıraqları, yemək çay dəstləri, hər üsluba uyğun dekor əşyaları, yumşaq oturacaqlar, jurnal masaları və s. əşyalar Farfur qaleriyada. Bütün məhsullar onlayn sifariş etmək də mümkündür. Sponsorlarımızın sırasında Artex kapsulu da var və təşəkkürlər. Dəri maneəsi səbəbindən onurğa, oynaq və revmatizm problemlərində yüksək təsir edici effekt almaq çətindir. Yalnız Artex gelin zəngin tərkibinə inqilabi keş sayılan kosmoperin formulu daxil etməklə dəridən tam keçməsinə nail olunub və təsir effekti dəfələrlə artırılıb. Artex gel kompleks təsir edərək qığırdaq toxmasının dağılmasının qarşısını alır və bərpasına kömək edir. Ağrı və spazmı aradan qaldırır. İltihab əleyhinə təsir göstərir. Artex Gel unikal vasitədir. Aptekdən soruşun. Digər sponsorumuz isə Ezel yuyucu təmizlik məhsullarıdır. Gedəndə birini Manan xanım siz aparacaqsınız. Birini də xanım aparacaq. Zamanında çox lazım. Bu gözəl təbii ki, indiki zamanda çox gözəl. Və bəyan edim ki, Türkiyə istehsalıdır Ezel yuyucu təmizlik məhsulları. Sizi sizdən daha çox düşünən Ezeldir. Bu məhsulları artıq Azərbaycanda. Ezel cibinizə qənaət, həyatınızın gigiyenasına, ümumiyyətlə əllərinizin yumşalmağına, qara geyimlərinizin qüsursuz parlaqlıq verilməyinə təbii ki, köməklik edir. Ezelin aloya tərkibli, təbii ki, bu cürə viruslardan qorunmaq üçün ən gözəl vasitədir. Bizdə də Ezeldən istifadə edirdilər və bunu bilmirdim. Bugün artıq mən sponsor olanda evdəkilər dedi ki, Ezel gözəl yuyucu vasitələri. Sizə də məsləhət görərdim. Təşəkkürümüzü bildirək. Bütün sponsorlarımıza keçid edək reklamlara.
Əli və Ninonun şərəfinə təbii ki. Gözəl bir ifa təqdim olundu. Böyük şərəfdir. Heç vaxt bu yadımdan çıxmayacaq. Bu rəqsi, bu əhvalını mən əslində Ali ilə və Nino ilə və mən Nicata onsuz da demişdim ki, bax bundan sonra əgər bu rolun özdə kifayət qədər yüksək əyarla oynayıb onu və tamam başqa bir baxacaq bu axşam saat 22:00-da efirə gedəcək. Və dəyərli dostlarımız, Elvin qardaş, filmi çəkdiniz, ondan təsirlənib övladınıza qoydunuz əl adını. Əli xan adını. Əli xan adını. Bəli, amma biz artıq bu barədə o qədər danışmışıq ki. Sizin neçə övladınız var? İki övladım. Qız olan? Biri qızdı, biri. Qız olmuşdu artıq. Qız vardı və ondan sonra bir xeyli, yəni sonra filmdən neçə vaxt sonra oğlunuz oldu. Film ərəfəsində qız oğlunuz oldu. Əkiz olsaydı qız oğlunuz, onda birinin adını qoyardınız. Əli xan, birini Nino qoyardınız, ha? Yox, Nino, məsələ ondadır ki, Əli və Nino yarananda bizim artıq qızımız vardı. Amma sonradan oğlumuz oldu, adını qoyardı. Bilirsiniz, bax, film çəkilir, təqdimat olur, təqdimatdan sonra bir yeyib içmək olur. Bax, o ortamda təbii ki, münasibətlər, səmiyyət başqa cür olur. Elə bu səmiyyəti siz burada yaratdınız. Bax, kollektivlə bir yerdə təbii ki. Bu yerdə istəyəcəm ki, qardaşımızdan, Əli bəydən bir şeir. Onun üçün şeir deməyə də var, Manana xanım. Bu yerdə bir şeir qəlbindən keçirsə, de. Filmə baxacaq o heç axşam. Filmə çox xaric edən baxın, Zahar bəy. Hökmən. Məhz siz baxın. Sonra mən qiymət olaraq sənə deyəm. Sən nə dərəcədə qiymət verirsən onu bilmirəm, amma bütün şəkildə baxmaq lazımdır. Deyəcəm. Mən bir satirik bir şeir demək istəyirsən. Kim ölüb rəhmət oxu? Ağlamağın faydası yox. Bizim mən xoş günümüz matəm olan vaxta düşür. Kim ölür çox da deyil, azca gözüm yaşla dolur. Mağarın hər tərəfi yağlı yiyən başla dolur. Çay olur, halva olur, boşqabımız aşla dolur. Bizim adət belədir, qarnımızın hörməti var. Bu tılıq qarnımızın gör nə qədər qiyməti var. Ölüdən söhbət açan yox, hamı dərdin danışır. Üzü saqqallı baba nə isə demək üçün çalışır. Yasımız möcüzədir, hətta küsənlər barışır. Ölənin ruhunu biz şadlıq ilə yad edirik. Hələ göylə sürünən ruhunu da şad edirik. Qəbir üstü bəzənir tək-tək ora güldəririk. Özümüz getmirik, kimsə gedir göndəririk. Bu boyun borcudur ki, ev satırıq, yas veririk. Ya da ki, yas veririk, pul yığırıq, ev alırıq, təzə evdə yığışıb, təptəzə yas saxlayırıq. Bu yağan sanma yağışdır. Yerə heyrət dökülür. İçi heyrətlə dolu bir qazana ət dökülür. Üçünə, yeddisinə, qırxına millət dökülür. Belə bir çox yasımız musiqisiz toy kimidir. Heç bilinmir bu nədir. Xəbərim var, məşədir. Toya bənzər yastan ölülər incimədir. Bravo sənə. Çox yaxşı. Amma bu koronavirus olandan artıq yas mərasimləri də olmur. Aparırlar öləni. Bir Allah rəhmət eləsin. İbtidai şəkildə. Sənin bir show biznesə də bir şeirin var. Çox var, məndə. O şeirdə deyil, Manana xanım eşitsin. Biz indi bugün filmə... Qulaq asın, film olacaq, filmi qutardı artıq bitti. Manana xanım, show biznesə qəşən bir şeir deyil. De görüm o şeiri. Şübhəsiz. Gözəl şeirdir o da. Aman Allah, o da lovdur show biznes. Qaça qaçdır? Ceyhun, qulaq asın, sənə... Sənə yox, ümumiyyətlə də hamıya. Aha. Aman Allah, o da lovdur show biznes, qaça qaçdır, qova qovdur show biznes. Məsələn, olsa sənin babbalacaq xırda səsin, biri də dəxli olan olmayanın tərs ayağı musiqidən bəstələsin, götürərsən, göyərərsən, bozararsan, qızararsan, oxuyarsan. Eləyib hansısa sponsoru suyun, girəcəksən toya hər gün, tutacaqsan, əmin ol, partladacaqsan, əmin ol, yolunu düz gedə bilmir. Bu modeldir. Danışır, ət dökülür, çat verir, ekran sökülür. Axı, lazım da deyil, kimsənə etmiş buna vadar. Hələ bir aktyorundan xəbərim var. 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 Hansısa bir rolda, baş rolda, sənətkar zasına, xarikələr zad yaradır. Baxma ki, bərbad yaradır, pul qazanır, ad yaradır, düzələr. Məndə ümid var, düzələr. Olasız, sizdə ümid var, düzələr. İnşallah düzələr. Gəlin filmdən o 2 dəqiqəlik bir hazırladığımız bir anı təqdim edək, baxaq. Sonra da axşam təbii bütün filmə baxarıq. Hazırsa təqdim edək. Ağa, adınız? Şirvanşirlər nəslindən olan Əli xan, Səfər xan oğlu Şirvanşir. Dininiz? Müsəlmanım, İmam Cəfər təriqətinin
Şiyeli mezhebine mensubum. Sen Kniyaz'ın kızısın. Sen doğrudan muharebeye gitmek istiyorsun. Elbette. Ben muharebeye gideceğim. Bakın sen dövüşe gitmeyebilirsin. Biz Müslümanların her bir mükellefiyetten de azad. Olsun. Buna bakmayarak ben yine de muharebeye gideceğim. Şerefsiz yaşamaktansa şerefli ölmeyi daha yakışır. Ben şerefsiz yaşamıyorum ata. Benim bu muharebede hiç kesin karşısında vazifem borcum yoktu. Arkayın olun han. Bu işi bana itibar edin. Bilirim. Sen evlenmeyi istiyorsan. Hem de ben senin dostunum. Sen de benden nifret ediyen Hristiyan dinonu olmak istiyorsan. Передо мной раскрылась пропасть, разделяющая нас. Младенец Гусейна убил наше с тобой счастье. Ты для меня навсегда останешься частью той толпы. Я больше не смогу на тебя взглянуть этими глазами. Мен бурда калырам, она гюре ки текем. Хеч кимим йохты. Мен бурда калырам, она гюре ки забитем. Əskərlər döyüşə aparmağı bacarıram. İki vuruşda olmuşam. Bu iki vuruşda böyük təcrübə toplamışam. Tərsliyə eləməli xan. Tərsliyə eləmə. Get. İrana get. Get. Sən bura necə gəlmisən? Mən də sənin kimi hamı kimi vətənimi sevirəm. Aslan ağa qaç. Heç kəs qalmadı. İlyasdan başqa heç kəs qalmadı. Yəni İlyas da yoxdur. Heç kəs qalmadı. Таким образом, дети мои, от вас самих зависит, будет ли ваш город принадлежать прогрессивной Европе, или вы навсегда останетесь в отсталой Азии. Әли ва Нино, Ахшам Хәзәр телевизиясында, сағат 22:00-да. Сәр, біз бүгін бұра... Qurban Səid'in ışığına yaşmışdı. Mənə gəl, Qurban Səid'dən danışsaq... Qurban Səid elə bir ışıqdır ki, elə bir nəfəsdir ki, elə bir şəxsiyyətdir ki, hər bir Azərbaycanlı üçün və hər bir Qafqazlı üçün böyük qürur mənbəyidir. O insan ömrünün axırını mühacirətdə bitirib və İtaliyanın Pozitano şəhərində dəfn edilib. Və onun haqqında məşhur Nobel mükafatçısı John Steinbeck, çox məşhur bir Amerika yazıcısı onun haqqında yazıb ki, mən İtaliyanın bir kəndində bir müsəlman gördüm. O müsəlman evinə çox bağlı bir insan idi, amma o evinə qayıda bilmir. Çünki onun evi Sovet İttifaqındadır. Bax, o insan özü xahiş eləyib ki, onu müvəqqəti qəbirdə dəfn eləsinlər və onu hətta səhv dəfn eləmişdilər. Çünki İtaliyanın Pozitano şəhərində qibləni tapa bilmirdilər və onu müvəqqəti qəbirdə bastırıblar. O, bugünə qədər də həmən müvəqqəti qəbirdə dəfn edilib ki, onu nə vaxtsa gəlib aparacaq. Xanım, monologu var. Və yaxşı olardı burada bir mətin səslənsin. Bu mətn Əli və Nino romanının ayrı-ayrı parçalarından birləşdirilib və bizim yaradıcı heyətimiz tərəfindən müəllifə həsr olunur. Əli və Nino romanı Qurban Səidin, Məhəmməd Əsəd bəyin başqa əsərlərdəki kimi öz əksini tapan öz şəxsi həyat gündəliyidir. Və burada, bu qısa müddətdə canlanan, yaşanan onun həyatı elə də uzun sürməyən ömrün böyük bir ağrısıdır. İcazənizlə mən bir neçə dəqiqəlik diqqətinizi cəlb eləmək istərdim. Bilmirəm, siz işarələrə inanırsınız ya yox, amma... Həmin qatar, bizi qərbdən şərqə aparan qatar mənim həyatımda birinci işarə oldu. İki dünya arasında doğulduğum körpü həmişəlik iki dünya arasında qaldığım məkan oldu. Şərqlə qərbi birləşdirən körpü elə özüm oldum. Mən bu dünyaya sübh namazı ilə gəlmişəm.
Allah'ın hükmüyle şərq dünyasına aid oldum. Asiyalı da oldum. Məhz bu dünya mənə güc və inan verdi. Məhz bu dünyanı mən sevmək, qorumaq ehtiyacı duydum. Məhz bu dünyanı mən həmişəlik tərk etdim. Bəli, tərk etdim. Neymə lazım idi özgə şəhərlər, özgə damlar, mənzərələr. Mən o düz damları sevirəm. Çöllüyü, dənizi, şəhəri. Neft axtarmağa gələn səsküylü insanlar, onlardı bəlkə oranın sakinləri. Onlar sevmirlər bizim şəhərimizi. Gəlirlər, varlanıb gedirlər. Yeni gəlirlər, gedirlər, gəlirlər. Mən niyə getdim? Cansız dəmirlər qatarı qərbə tərəf aparır. Niyə mən onu saxlamadım? Dala, geriyə. Mən ora getmək istəmirəm. Mən dala qayıtmaq istəyirəm. Mən o yerə, dəvələrə, onları aparan adamlara, mən o çöllüyə mənsubam. Məni qərbə aparsan da, qəlbim və ruhum həmişəlik orada, şərqdə qalır. Almanya, Avstriya, rahat, sakitçə, Amerika, Afrika, aramla ləngəl vura-vura, yenidən Avropa, ip kimi uzanan çöllərdə üzən kervanım mənim haralarda qaldı. İndi hara? Hə, İtaliya, Positano. Bilərsiniz bəlkə, ay ışığına qur necə uluyur. Bilər. İndi müvəqqəti qəbirdəyəm. Müvəqqəti qəbrim də öz vəsiyyətim oldu. Niyə görə müvəqqəti? Çünki dalımcı gəlib məni aparacaqlar. Torpağıma qaytaracaqlar. Şeypur səsi çağıran da bizi. Onda biz hər şey elə rahat düzüb qurub qoşarıq. Onda mən yenə öz qatarıma minib. Onun səsini eşidəcəm. Yenə tərpəndi yenidən qatarım mənim. Tayfasındanım. Qurdam. Mən yalnız qurdam. Bu çöllün boz bəşçi qurduyam. Mən ağlamıram. Qəfildən buralara gəlib çıxsam da ağlamıram. Sadəcə küləyim mənim, qamçılayır mənim sifətimi. Qoqumluqlardan o tayda olan dünyanın mənə nə dəxli var? Onların müharibələrinin, şəhərlərinin, hökmdar çarlarının, qayğılarının, sevinclərinin, təmizliyi və kirtlilərinin mənə nə dəxli var? Biz başqa cür təmiz, başqa cür çirkliyik. Bizim başqa cür vəznimiz, başqa cür sifətimiz var. Qızmarqum qəribə yuxulu bir sükut içində üzür. Görünməz dəniz tərəfindən gələn sakit külə əsir. Bu boz bir rəng çöl qumu. Bəzən köçəri quşları hatırladan bu heyvanların ağır hərəkəti mənə bəzən əbədiyyatı hatırladır.
Mən bu yerə, dəvələrə, onları aparan adamlara, mən bu çöllüyə mənsubam. Mən bu çöllüyü sevirəm. Tək burada mən rahat oluram. Tək burada içim dərin sakitliklə dolur. Mən buradayım. Nəhayət, mən öz evimdəyim. Bravo. Kurban Səidin alqışıdır. Təşəkkürlər. Manana xanım da çox doldu. Möhtəşəm, möhtəşəm. Möhtəşəm. Elə bil ki, tutdu sizə. Çox tutdu. O qatarı da tutdu, çünki mənim ilk gəlişim də qatardan olub. Oo. Bilmirəm, çox oxşadılıqları çox tapdım, çox. Bəli, Manana xanım çox kövrəldi. Manana xanım sərdən özünü tuta bilmirdi. Deyim ki, çox qəribədir ki, Əli və Nino tək Qafqazlıların duyğularını oyatmır. Bu bilmirəm nədənsə Rusiyada rusu tərpədir yerində. İngiltərədə, Britaniyada ingilisi, İrlanda, Amerikada amerikalını tərpədir və onlar nədənsə Bakıya gəlmək istəyirlər. Bakının Əli və Nino'nun izi ilə Bakıya, Tiflisə, Ənzəliyə, Tehran'a getmək istəyirlər o insanlar. Çox qəribədir. Bu romanın hansısa bir tilsimi var ki, siz bayaq dediniz ki, niyə görə məhz siz oynamısınız da? Mən onu səsləndirmək istəyirəm ki, mənə elə gəlir ki, biz seçmirdik, kastı biz eləmirdik. Mənə elə gəlir ki, kastı, bizdə, bilmirəm siz mistikaya inanırsınız ya yox, kastı haradasa yuxarılarda Qurban Səid özü eləyir və o özü seçirdi ki, kimlər bunlar onun olsun. Qəhrəmanlarını yaratsın. Dostlar, danışacaq, bilirəm, ürəyiniz doludur, filmə də baxacaq bu axşam, amma musiqiyə yer verək indi, hal-hazır Ceyhundan növbəti bir ifa gəlsin. Ceyhun, nə oxuyarsan? Gəl, keç səhniyə, özüm yaxşı bilirsən, da... Çok hoş.
ürəyim dil aç söylə sevmədim mi həyatına qonaq gələn hər xanıma sevginlən vermədim mi kiməsə oyuncaq oldum kiməsə sığınacaq oldum kimlərsə çəkir həsrətini sənin kiməsə çatmadı döyün dillərin saf məhəbbət nə demək gər bunu bilir çoxu Sen de bilirsen manımı ne garetim benimle bir oku Yo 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 bulutlar bandık gibi bulutlar Bütün geçmiş kızlarıma deyin salamlar Bulutlar bandık gibi bulutlar Bütün geçmiş kızlarıma deyin salamlar
Təşəkkürlər Ceyhun. Təbriklər var ünvanına çatdırım. Turanın 5 yaşı tamam olur. Dayısı Nicat Lerikdən təbrik edir. Biz də təbrikə qoşuluruq. Uğurun Uğurun ad günüdür. Babası Siyab, nənəsi Nəsirə təbrik edir. Balaca Uğuru mən də təbrik edirəm. 3 yaşın mübarək olsun. Elgünün ad günüdür, dostları təbrik edir. Təhminənin 6 yaşı olur. Atası Orxan, babası, nənəsi, bibləri təbrik edir. Həcər ananın da bugün ad günüdür. Ailəsi təbrik edir, təbrikə biz də qoşuluruq. Kimlərin xoş günüdür, əziz günüdür? Çünki bu elə bir vaxtdır ki, çöldə də keçirə bilmirlər, qohum-əqraba içində də keçirə bilmirlər. Tək ailə ilə bir yerdə qeyd edir. Bu yaxınlarda kimsə ad günü oldu dostlarınızdan, qohumlarınızdan? Bu yaxınlarda mənim qızımın ad günü olmuşdu. Təbrik edirik. Təşəkkürlər. Allah bütün balaları saxlasın. Demədi, ay ata, bu nədir belə oldu ad günü? Bütün insanları təbrik edirik buradan və belə çətin günlərdə hər şey başa düşülməlidir. Təbii ki, mənim qızım da artıq 13 yaşı oldu. Və sağ olun, çox sağ olun. Allah bütün balaları saxlasın. Təbrik edirik. Və o başa düşdü ki, hər il o uşaqda çox maraqlı bir belə deyək də, o ruhusu var. Yəni, hər il haradasa biz keçirirdik. Oğluma çatanda, halbuki bir ay yəni ki, fərqə, bu avqust 2 ayda deyək, avqustda oğlumdadır. Oğlumda neysə, yəni ki, belə təntaralı ad günü keçirmək heç vaxt qismət olmur. Qismət olmayıb, doğrudan da. Yəni ki, keçirəməmiş. Amma qızımda, yəni qızım, düzün deyim də, bir dəfə hətta olub ki, qızma gedmiş ad günü, hansısa bir restorana ad gününü keçirməyə. Yəni ki, yolda mənə zəng eləyiblər, düz o restoranın böyründə. Yəni ki, dostlar zəng eləyib ki, Ceyhun, mümkünsə bir dənə zəhmət olmasa, bir dəqiqə gəlib çıxış eləyərdim, bir 15 dəqiqə. Təsəvvür elə uşaqları göndərmişəm bu restorana, girib o restoranda oxuyub, təzə gəlir. Çox maraqlı bir... Təbrik edirik. Sadəcə olaraq bu il bağlanmadı, elə də keçirmək. Təbii ki, bugün keçmiş ad günü nəsbət. Əli Məninov filminin bugün burada doğum günüdür. Doğrudur. Bəli, əslində bəli, bugün əli doğum günüdür. Biz tamaşa ilə başlamışıq da bu işə. Bəli, bu tamaşa ilə başlamışıq. İlk dəfə harada olmuşdur. Bu, deməli, Yaradcı Gənclər mərkəzi adında belə bir mərkəz yaranmışdı və o mərkəzdə başqa heyət Əli və Ninon oynuyordu və çox böyük anşlaqlarla biz o tamaşanı oynamışıq. Bu güllərdə yeri gəlmişkən əsasən həm burada olan heyətə, həm də ki onlara bir növ ithafdır, minnətdarlıqdır. Biz iki variantda bu ikinci variantında Amaliyyə xanım Pənahovada olub, yəni onun bədii rəhbəri və biz bələdiyyə teatrı ilə oynamışıq. Bax, o aktyorlar kim ki bu Əli və Ninonun, o biri Əli və Ninonun yaranmasında iştirak ediblər, onlara biz Hər bir kəsə təşəkkürlər edəcəyik adlarını, amma sponsorlara gecikdirməyək. Dostlar, sponsorlarımızı haqqda məlumata keçid edək. Təşəkkürləri Metax şirkətindən bildirək. Baş sponsorumuzdur. Metax reklam deyil, sözün düzünü söylüyür. Və onu da bəyan edim ki, latun hissəsi xüsusi plastik ayaqlara birləşərək, usta montaj etdiyi zaman onda fırlanma olmur. Orijinal Metax birləşmələrinin hər birinin üzərində Metax şirkətinin logosu 100% qeyd olunub. Şirkət hər bir məhsuluna 50 il zəmanət verir. Baku Medical Plaza Sonsluq Mərkəzində təşəkkürlər. Xüsusi sponsorumuz Baku Medical Plaza Sonsluq Mərkəzidir. Cəlalədin doktora təşəkkürlər. Belə bir sonsluq mərkəzini yaratdığına görə və neçə ailələri təbii ki, bu cürə sevindirir. Nömrə 1, laboratoriya. Digər xüsusi sponsorlarımızın sırasındadır. Düzgün analizinin nəticələri bir nömrəli ünvanı olan nömrə 1 laboratoriyadadır. Yeni fəaliyyətə başlayan laboratoriya sizə peşəkar komanda ilə hər növ analizləri yüksək keyfiyyətlə və ən ucuz qiymətlərlə xidmət göstərir. Siz də cibinizə qənaət edərək artıq pul xərcləmədən düzgün analizin nəticələrinə sahib ola biləcəksiniz. Daha gedirsiniz ora bura, amma bura getmək lazımdır. Çünki nömrə 1 laboratoriyadır. Təşəkkürlər sıradakı sponsorumuza Evroliksə. Və indi həftənin məhsulu kampaniyası başlayıb. Seçilmiş xüsusi məhsul TV paltar yuyan soyuducu kondisioner standart qiymətlərdən çox aşağı inanılmaz endirimlərlə sizə təklif olunur. Best Beef ətət məhsullarına təşəkkürümüzü bildiririk. Best Beef ətət məhsulları yerli bazarda müvafiq qida sektorunda özünə məxsus yer tutur. Hazırda müəssisə ənənəvi standartlara uyğun reseptorlar əsasında hazırlanıb alıcılara təqdim olunur. Saloğluya təşəkkürlər. Və yüksək keyfiyyət və xidmətin ünvanı olan Saloğlu Mebel həm də Çilək və Eşidi məhsullarının vahid qiymətlə əhaliyə daha yaxın etdi. Saloğlu Mebel outlet satışlara start verdi. Təşəkkürümüzü bildirək Farfur Qaleriyaya. Evinizin təmirdən yeni çıxıbsa ya da
interyerdə müəyyən dəyişikliklər etmək istəyirsinizsə, siz mütləq Farfara baş çəkin. Farfar müştərilərinə geniş seçim imkanı verir. Məkanlarınızın ölçüsünə və dizaynına uyğun çılçıraqlar, yemək və çay dəstləri, bütün bunlar hamısı Farfar Galleriyədə. Təşəkkürümüzü Artex-ə bildirək. Və Utindinin müalicə sirlərini araşdıraraq müəyyən ediblər ki, onların insanın bütün orqan və sistemlərini qoruyub bərpa edə bilən 100-dən çox aktiv komponenti var. Qara zirə, Utindi, həmçinin kurkumin Artex kapsullarında birləşərək təsiri daha da gücləndirir. Nəticədə Artex kapsulları immuniteti möhkəmləndirir, antibakterial və virus əleyhinə təsir edir. Ürək damar və mədə bağırsaq sistemini tənzimləyir. Kişi qadın problemlərində həmçinin qurt və qurt yumurtalarına qarşı effektivdir. Artex kapsul, təbii çare. Apteklərdən soruşun. Təşəkkürümüzü sponsorlarımızdan sonuncu sponsorumuza Ezel bildirək. Ezel yuyucu və təmizlik məhsulları. Və Türkiyə istehsalı olan Ezel yuyucu və təmizlik məhsulları sizi sizdən də çox düşünən Ezel məhsulları artıq Azərbaycanda. Ezel cibinizin qənaəti, həyatınızın gigiyeniyasına, əllərinizin yumuşaldaraq qara geyimlərinizi qüsursuz parlaqlıq verəcək. Ezelin aloya tərkibli antibakterial əl gelləri, bax bu indiki vaxta gözəldir. Viruslardan qorumaq üçün ən gözəl vasitədir. Ezel məhsullarını artıq bütün satış məntəqələrindən, marketlərdən ala bilərsiniz. Xanımlarımız əsl türk məhsulu olan Ezel yuyucu məhsullarını alıb sevə-sevə istifadə edə bilərlər. Xəbərlərə bağlanırıq. Saat 21:00-da xəbərlər olacaq və Azərbaycanda dünyada baş verən xəbərləri Günay xanım təqdim edir. Axşamın xeyir zaur, tamaşaçılarımızı və qonaqlarımızı da salamlayıram. Bəli, bildiyiniz kimi, saat 21-də Xəzər Xəbərin əsas buraxılışı efirdə olacaq. Biz də Xəzər Xəbər komandası olaraq, mütəmadi olaraq ölkədə və dünyada baş verənləri tamaşaçılarımıza çatdırırıq. İndi isə xəbərlərimizdə yer alacaq anonslardan qısa məlumatlar təqdim etmək istəyirəm. Sabahdan şəhər daxilindəki polis postları yığışdırılacaq, piyada nariyyatlarının sayı isə artırılacaq. Azərbaycanda iyul-avqust aylarında ciddi quraqlıq gözlənilir. Buraxılış imtahanında maksimal bal toplayan abituriyent Xəzər Xəbərə danışıb. Bərdədə qonaqlıq təşkil edən şəxslər saxlanıb, Axsuda isə avtobusda tibbi maskadan istifadə etməyən şəxslər cərimələniblər. Ağcabədidə istehlaka yararsız 7 tona yaxın ət aşkar edilib. Azərbaycanda ayı 95 markalı benzin bahalaşıb. Zaur, mənim çatdıracaqlarım hələlik bunlardan ibarət idi. Daha ətraflı saat 21-də tamaşaçılarımız xəbərlərin əsas buraxılışında izləyə bilərlər. Çox sağ olun, minnətdaram. Əli və Nino bu axşam saat 22:00-da Xəzər televiziyasında. Bayaq söylədiniz ki, burada olmayan heyət də təbii ki. Bəli, bu filmin ərsəyə gəlməsində 300-ə yaxın yaradıcı heyət iştirak edib və burada bütün peşəkar adamları nə ki mümkün idi Azərbaycanda, İranda, yəni bu film həm Azərbaycanda, həm İranda çəkilib və filmin bəstəkarı var, o bizə çox yaxından dəstək olub, Cavanşir Quliyev bizim çox sevimli bəstəkarımızdır, bu dəqiqə Kipr'dan o bizə baxır, bu dəqiqə bizə İrandan quruluşçu operator və bizim çox böyük heyətimiz İranda var, bu dəqiqə Təbriz şəhərində onlar bizə bu dəqiqə baxırlar, çox istedadlı insanlar bizə dəstək olublar. Bu filmdə iştirak eləyən, ürəyi burada olan, amma hal-hazırda burada olmayan uşaqlar var. Seyid Mustafanı ifa eləyən Toğrul Rıza, Rövşən Məmmədov, Vüsal, İlkin, başqa İlqar, Naxararyan, onlar bundan əvvəlki iştirakçılar. Bax, bu güllər hamısı onlara ithaf olunur. Yəni, bizim çox yaxşı qrim ustalarımız var Azərbaycanda, İranda, qeym üzrə rəssamlarımız, məsləhçilərimiz və ən əsası da çox heyf ki, bugünə gəlib yaşayıb çata bilmədi. Ələkbər Həsənzadə, bizim görkəmli səs rejissorumuz Rusiyada, Rusiyanın Əməkdar İncəsənin xadimi Nikon mükafatı lauriyatı, o bizim filmin ərsəyə gəlməsində yaxından iştirak edib. Bugün onun il dönümüdür. Keçən il iyul ayının birində o dünyasını dəyişdi və filmin başlanğıcında Əhəd Pasibantus adında görkəmli İran aktoru bizdə çəkilib, o da dünyasını dəyişib və Təvəkkül Əliyev əməkdar artistimiz, bax burada. Hər bir kəsə, bütün yaradıcı heyətə təşəkkürlər, sizə təşəkkürlər. İnşallah axşam baxacaq və sevə-sevə. Sonda Manan xanımdan bir ifa,
istəyirik bu da yekun olacaq. İnşallah. Bilirsiniz Zaur bəy. Vaxtınız azalır Manan xanım. Bəli, əslində mən çox düşünməmişəm hansı mahnı ifa eləyim, hansı mahnı səsləndirim. Çünki ya uydu belə bir mahnım var repertuarımda. Kemal müəllimin bəstələdiyi mahnı, sözləri də Leyla xanım Əliyeva aiddir. Leyla xanım fürsətdən istifadə olaraq yaxınlarda Leyla xanımın ad günü olacaq. Ayın içində mən səmimi qəlbdən biz sizi sevirik Leyla xanım. Allah sizi var eləsin bizim üçün. Xoşbəxt olun. Əbədi xoşbəxtlik sizə və mən bu gözəl mahnı sizə ərmağan edirəm əzizlərim. Görüşmək ümidi ilə deyirəm dəyərli dostlar. Sabah yenə bu məkanda görüşəcəyik. Deyəl ona salamat qalın. Я буду вспоминаться, я
Yenə də 5-də 5-ə baxa bilmədim. Heç də təəssüflənməyin. Xəzər Media YouTube kanalına abunə olun, bizi oradan izləyin.